Salam, kanalıma hoş gelmişsiniz. Bugün mən sizlərlə bir izləyicimin istəyi üzərinə şor qoğalı hazırlayacağam. Keçək qoğalımızın hazırlanmasına. Bunun üçün bizə bir xörək qaşığı şəkər tozu, bir çay qaşığı duz, 2 ədəd yumurta, bir xörək qaşığı maya lazımdır. Qarışdırma qabımıza 1 kilogram yarım unu əlavə edib, üzərinə mayanı və illik suyumuzu əlavə edib qarışdırırıq. Mən süddən yox, sadəcə su və yağla yoğururam xəmirimi. Sonra üzərinə şəkər tozumuzu əlavə edirik. Sonra yumurtanı. Sonra duzu əlavə edib qarışdırırıq. Sonra üzərinə 200 qram kərə yağı əlavə edib yumşaq xəmir alınana kimi yoğururuq. Və apardığı qədər su. Xəmirimizi 1-2 saat dinlənməyə qoyuruq. Sonra başqa bir qaba 2 stəkan un, üzərinə 1 çay qaşığı sarı kök, zövqə görə duz, istiot əlavə edirik və zirə zəfəran, 2 xörək qaşığı da yağ əlavə edirik, ovuruq. Budur, xəmrimiz mayalandı, indi isə kündələrə ayırırıq. Bu tür videoların devamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olub, videolarımı bəyənib, zili açaraq mənə dəstək ola bilərsiniz və videoları sona qədər izləməyi unutmayın. Dəstək olan hər kəsə təşəkkür edirəm. Mənim kündəm 11 ədəd çıxdı. Kündələrə ayırırıq, amma çox gözlətmirik. 5 dəqiqə gözlətdikdən sonra yayırıq. Budur, yaymağa başlayırıq. Siz şor qoğalını necə hazırlayırsınız? Xəmirini necə yoğurursunuz? Bəziləri xəmirini yoğurmur. Yoğurmadan, belə deyim, yayır. Siz necə edirsiniz? Şərhlərə yazmağı unutmayın. Və əvvəlcə masamızı yağlayırıq, sonra yuxamızı əlavə edirik. Mən 250 qram kərə yağı və 1 stəkan duru yağdan istifadə etdim. Üzərinə 1 çay qaşığı sarı kök əlavə etdim. Əritdiyimiz kərə yağını yuxamızın üzərinə əlavə edib, yaxşıca hər tərəfini yağlayırıq. Eyni qaydada yenə yayıb, üzərinə əlavə edirik. Yağlayırıq və içliyimizdən üzərinə əlavə edirik. Zövqə görə siz istəsəniz üzərinə əlavə etməyib, təkcə içinə əlavə edə bilərsiniz. Mən üzərinə də əlavə edirəm ki, hər tərəfindən tamı gəlsin, belə deyək. Bəs siz hansı qoğalı xoşlayırsınız? Şor qoğalı yoxsa şirin qoğalı? Mən şor qoğalını xoşlayıram. Yenə yaymağa davam edirik.
Yaxşıca dartırıq. Biraz əziyyətli olsa da çox dadlıdır. Yenə eyni şəkildə davam edirik, yağlayırıq. İndi isə kəsirik. Və yumurlayırıq. Zövqə görə istəyirsinizsə kiçik, istəyirsinizsə böyük edə bilərsiniz. Mən orta etdim. İndi isə tərs çeviririk və alt tərəfini əlimizlə aralayırıq və zövqə görə içini içliklə doldururuq. Sonra bağlayırıq, arxa tərəfini çevirib əlimizlə basırıq. Sona kimi bu şəkildə davam edirik. Sobamızı əvvəlcədən qızdırırıq. 210-210 dərəcədə pişirəcəyik. Bir yumurtanın sarısından bir bütöv yumurtadan istifadə edirəm. Üzərinə biraz duru yağ əlavə edib qarışdırıram və qovallarımın üzərinə çəkirəm. Üzərinə zövqə görə çörəyotu əlavə edirəm.